Milli Məclisin dünən keçirilən iclasında Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva açıq havada toyların keçirilməsinə icazə verilməsini təklif edib. Parlament üzvü bildirib ki, açıq havada mövcud qaydalara riayət edilməsi şərtilə toyların keçirilməsinə icazə verilməlidir. Komitə sədri açıq havada toy şənliklərinə icazə verilməsi ilə yanaşı, teatrların açılması üçün də operativ qərargaha çağırış edib. Ölkəmiz bu istiqamətdə önəmli addımlar atdı. Biz də ziyalılar deputatlar olaraq əlimizdən gələn etdik. Pandemiya ilə bağlı artıq yumşalmalara başlanılır. Bunlar hamısı qaydalara əməl edilməklə həyata keçiriləcək. Bu məqamda teatrlarda qaydalara riayət etməklə açılmalıdır. İnsanlarımız çox xahiş edirlər ki, açıq havada toy məclislərinin keçirilməsinə icazə verilsin. Demirik ki, çox insan qatılsın, az sayda iştirakçı ilə açıq havada qaydalara riayət etməklə toy etmək olar. Çünki bir ildən çoxdur ki, toylara icazə verilmir. Tibb elmləri doktoru Profesör Həkim Adil Qeybullanın açıqlamasına görə yumuşalmalar olubsa, toylara da icazə verilə bilər. Açıq havada toyların keçirilməsi mümkündür. Məsafəni gözləmək və stolların normal qaydada düzülməsi ilə mərasim təşkil olunmalıdır. Toyların keçirilə bilməsi üçün müəyyən formatda tətbiq olunmalıdır. Məsələn, 7500 nəfər arası insanla şənlik etmək olar. Təbii ki, qonaqların hərarətini öncədən ölçmək lazımdır. Yəni, müəyyən formatlarla toyları keçirmək mümkünsüz deyil. Çünki epidemioloji vəziyyət stabilləşməyə doğru gedir. Növbəti dalğa olmasa və mövcud durum pisləşməsə, toyların keçirilməsinə icazə vermək lazımdır. Yay aylarında bu məsələ həllini tapa bilər. Ermənistan vətəndaş müharibəsi təhdidi qarşısındadır. Bu sözləri İşıqlı Ermənistan Partiyasının sədri Edmon Marukyan bugünkü mətbuat konfransında seçkilərlə bağlı danışarkən deyib. Bizdə elə bir vəziyyət yaranıb ki, əgər keçmiş və hazırki hakimiyyət indiki mübarizə ruhunu davam etdirsə, toqquşmadan qaça bilməyəcəyi və bu çox ciddi problem yaradacaq, Marukyan bildirib. Marukyan iddia edib ki, ölkədə toqquşma baş versə, Azərbaycan ordusu daha uyğun mövqeləri ələ keçirəcək. Hatırladaq ki, Ermənistanda növbədən kənar seçkilər 20 iyunda keçiriləcək. Sabahtan isə seçki qabağı kampaniya başlayır.